بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد deməli fitrə sədaqəsi ilə əlaqəli bu günlərdə qardaşların tez-tez soruşduqları bir məsələ var. O da fitrə sədaqəsini bir nəfərdən çox, yəni bir neçə nəfər arasında bölüşdürülməsinin hökmüdür. Və cavabı da budur ki, yəni bunda heç bir problem yoxdur. Yəni bu icazəlidir. Yəni, məsələn, bir kəsin evində ailə üzvləri 5 nəfərdir və hər ailə üzvünə görə 2 kilo yarım, 3 kilo qida məhsulu çıxarıb və bu da edib, məsələn, 12 kilo yarım və ya 15 kilo qida məhsulu. Bu qida məhsulunu bir neçə hissəyə bölüb, məsələn, 2 nəfər arasında və ya 3 nəfər arasında bölüşdürə bilər. Yəni, bunda heç bir işgəl yoxdur. Yəni, məsələn, tutalım, 2 kilo yarım qreçka çıxarıb və ya 3 kilo qreçka çıxarıb, 3 kilo düyü çıxarıb. Məsələn, o 3 kilonun kilo yarımını bir kasıba, kilo yarımını bir kasıba verə bilər. Yəni, bunda heç bir işgəl yoxdur. Və doğrusunu Allah biliyor.